اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصرين ومعين وصلى الله على رسوله الأمين رب اشرح لي صدري ويسر لأمري امري واحلل من لساني يفقه قولي بحق فاطمة وابيها وبعلها وبنيها və sırr-ı müstəvdir. Rəfiha. Allahumma salla ala Muhammad və alə Muhammad. İmam Hüseyn aləyhissalam barəsində Allah təvfiqətin kəsməsin, Allah lütfun və inayatın kəsməsin bir neçə mətləbi arz eləyək. Hazret İmam Hüseyn aləyhissalam Qiyamətdə hər bir məsum öz dövrü üçün bir hədsət olub. Mütəal Allah İmam Həsənə, Həsən əleyhissəlamı məhşələ gətirəndə onun ətrafında vəfalı insanlar cəm olacaq. Və İmam Həsən əleyhissəlamın şəfaətindən o kəslər bəhrəmənd olacaqlar ki, dünyada vəfalı yaşayıblar. Həyatlarının heç bir hissəsində vəfahsızlığa yol verməyiblər. İmam Həsən əleyhissalam, yəni məktəbi vəfa. İmam Həsən əleyhissalam məktəbi vəfahsızlığın müqabilində mübarizə meydanının şəhidi. İmam Həsən əleyhissalam dünyada Allah məktəbinə nə qədər əhd bağlayıb pozanlar var, onların müqabilində müxalif cəfədə dayanan şəxsiyyət. Sərihan İmam Həsənin barəsində bu sözü deməyə olar. Yecana İmamdı ki, hamıdan çox tərəftarları tərəfindən, evinin əhli tərəfindən vəfasızlığa dûçar olub. Amma vəfa məktəbin sabit saxlayıb. Hər kim dünyada hər hansı bir hissədə, hər hansı bir sahədə, hər hansı bir cəhətdən Həyatında bir vəfasızlıq görsə, bilsin İmam Həsən haqqına zülm eliyib. İmam Həsən vəfalı olmağın elə bir hissəsi yoxdur dünyadan aşlamaya. İmam Həsən əleyhissalam vəfalı qalmağın elə bir şəraiti yoxdur insanlara görsətməyə. Heç insafdandır. Bu qədər vəfa üçün canından keçən bir imam insan gələ müslüman ola. İmam insan gələ İmam İmam tərəfdarı iddiasını eləyə, amma halı həyatında vəfahsız yaşaya. Bu həm ağalara aiddir, bu həm xanımlara aiddir. Bütün vəfasın, əhdin, peymanın pozan bəşər bilsin, İmam Həsənə qarşı təcavüz eləyib, İmam Həsən yoluna qarşı zülm eləyib. Həzrət İmam Həsənə zülm eləyən Allahın məktəbinə zülm eləyib, Həzrət Peyğəmbərə zülm eləyib. O İmam Həsən ki ömründə 25 dəfə piyada Allahın evini ziyarətinə gedib. O İmam Həsən ki ömründə 2 dəfə bəzi rivayətlərdə var, 3 dəfə malının hamısını füqəranın arasında bölüb. Bu İmam Həsən, bu qədər Allahla bağlı olan İmam Həsən, hər şeyin qurban eləyib insanlar deməsinlər, ilahi biz əhdimizin üstündə dura bilmədik. İlahi biz əhdimizə vəfalı ola bilmədik. Bunun bütün şəraitini insanlara tə'lim eləyən İmam Həsən əleyhiss salam. Deyir zamanı ki İmam Həsən əleyhissalam Məkkəyə gedərdi. Deyir yolda həm səfərləri ilə həm söhbət olanda deyir yaza salardı cəhənnəmi. Bəzi rivayətlərdə var. Ravi deyir mən hədislərin birində mən deyir gördüm İmam Həsən əleyhissalam. Rivayet edəndir mən gördüm İmam Həsən əleyhissalam ilan vuran adam kimi necə qvurulur. Dedim ağa niyə bu haldasan? Dedi o zaman kilə Quranda vəhd verilən. Quranda barələrində deyilən cəhənnəm ayəsi yadıma düşdü. Onu danışdım insanlara. Cəhənnəmin bu qorxusu məndə təsir qoydu. Deyir bəzən İmam Həsən əleyhissalam yol boyunca nə qədər vaxtdı, mubarak göz yaşları saqqalına axardı. Diyr də Allah sənə pənah varram cəhənnəmin qorxusundan. Baxın, Allah məktəbinə əhd bağlayan insanlar, Allah'a söz verib yaşayan insanlar, Allah məktəbində vəfalı olmaq istəyən insanlar, İmam Həsən bunun bütün yollarını insanlara təlim eləyib. Tabii ki, insan Hal həyatında heç bir bəhanə yeri tapmasın ki, desin ilahi mən öz əhdimin üstündə dura bilmədim. Mütalallah Hədid surəsinin 28-ci ayəsində buyurur ki: Ya ayyuhallazina amanu taqullu və aminu bir-resulihi yu'tikum kiflayn min rahmeti və yec'alukum nuran tamşuna bih. Mütalallah Hədid surəsinin bu ayəsində buyurur ki: Ey iman gətirənlər, təqvalı olun. Allahın əmrlərindən çıxmayın. Allahın əmrlərinə riayət eləyin. Allahın sizin öhdənizə, boynunuza qoyduğu vacibətləri yerinə yetirin. Allahın sizdən çəkindirmək istədiyi, əmr elədiyi hökmlərə riayət eləyin. Və əminu bi-rasuli. Allahın peyğəmbərinə iman gətirin. Yu'tikum kifleyne min rahmeti. Allah sizə kifleyin öz rəhmətindən kifleyin rəhəmdər versin. Göndərsin. Yəni dünya və axirətin xeyrini göndərsin. Dünya və axirətin saadətin göndərsin və yec əlləkum nurən təmşuna bih və sizə yol yirmək üçün o yolun nuraniyyətin bir nur qərar versin ki, o nurla siz yolunuzu tapasınız. Hazret İmam Sadiq əleyhissəlamdan ravi deyə soruşdum ki, ağa Bu ayədə məqsəd kimdir ki? Yu'tikum kiflayni min rahmeti və yajallakum nuran tamşuna bi. Bu ayədə məqsəd kimdir? Mütal Allah deyir ki, sizə kiflayin qərar verdim. Dünya və axirətin xoşbəxtliyinin yolun qərar verdim. Xoşbəxtliyi öyrətdim. Veyajallakum nuran tamşuna bi. Və sizə bir dənə nurani olan Nura nur, nur gəl, yol göstərdim ki, bir dənə nuraniyyət bəxş elədim ki, tamşunə bih behistin yolun seçəsiz. Deyir İmam Sadiq əleyhissalam deyir ki, Əl-Kifleyn, Əl-Həsəni və Əl-Hüseyn. Kifleyində məqsəd dünya və axirətin xeyrində, səadətində, tamam əzabdan qurtuluş və bəraət almaq üçün yol budur ki, Əl-Kifleyində məqsəd Əl-Həsəni və Əl-Hüseyn. İmam Həsənlə İmam Hüseyn və nurda məksenəd Əli əleyh əleyhissalam çə həzrət əmirin yolu insana beheshtə getməyin yolunu göstədir. Bir nəfər xətt-i vilayətdən kənar ola, bir nəfər imamət xəttindən kənar ola, bir nəfər imamətin xoşbəxtlik göstərdiyi yolları bir kənara qoya, istəyə həyatında səadət tapa, cəhənnəmdən başqa heç bir yer onu qəbul edə bilməz. Və təmşunü bi və yecəlləkum nuran təmşunü bi. Sizə bir nur qərar verəram təmşunü bi. Aya görəsən bu nur nədir? Utal Allah deyirsə mən və yecəlləkum nuran təmşunü bi. Sizə mən bir nur qərar verəram. Bu nurla siz behiştin yolun görə bilərsiz. Görəsən Allah qiyamətdə bir dənə nur göstərəcək ki, siz behesdən nurla gedin. Deyil behesdə gedən insanlar ki, qurtulublar, onların zaten nurları var. Bu dünyada hansı yoldur ki, mən dünyadan o yolu seçə bilməsəm, mən dünyadan o yolu keçə bilməsəm, mən dünyada o yollarla addımlaya bilməsəm, heç mənim üzümə behesdin qapıları açılmaz. Bu hansı yoldur ki, mən dünyada onu ötməliyəm ki, Allah mənə hələ behesdin qapısını açsın. Hələ behesdə yol göstərsin. Behişdə göstərilən yol dünyada insanın dünyada istifadə edib çata biləcəyi axirət yollarının vəsailidir. Hz. İmam Saqərayəhəssəlam deyir: "Bizdən yaxşı yol tapmayasınız. Bizdən gözəl bir yol tapmayasınız." Ravi deyir: "Bu gün Hz. Peyğəmbər oturmuşdu. İmam Həsən əleyhissəlam deyir: "O zaman ki, içəri daxil oldu. Deyir: "Peyğəmbəri gördüm, ixtiyarsız mübarək gözyaşları axır." Hazrat İmam Həsən ağa çağırdı ki, oğlum gəl yanıma. Dedi İmam Həsən əleyhissalam, gəl çağırdı, gəldi. İmam Həsən ağa oturdu Peyğəmbərin sağ dizi üstündə. Dedi həzrat Peyğəmbər mubarak göz yaşları üzünə axan aldı, dedi ki, "Və əmməl Həsən, amma bu övladım Həsən, fa innahu ibni və valadi və minni." Bu oğul, bu övladım Həsən, amma biləsiz. Bu mənim övladım. Bu mənim oğlum və bu məndən olan, bədənimin bir hissəsidir bu uşaq. Və qurratu qurratu ayne. Bu Hasan mənim gözümün nurudur. Və ziyau qalbe. Və mənim qəlbimin nuraniyyətidir, qəlbimin ziyasıdır, qəlbimə işıq saçandır. Və samaratu fuati. Qalbimin meyvəsidir. Ürəyimin işığıdır, nuraniyətidir, qəlbimin meyvəsidir. Huva sayyidü şabab əhlil-cennəti. Biləsiz bu övladım Həsən behiş cəvanlarının ağasıdır və Həccətullah alal ümməti. Yer üzündə mənim ümmətim arasında Allahın bir həccətidir. Əmruhu əmri. Biləsiz bu tərif elədiyim Həsəm Bu övladım, əmruhu əmri. Bunun bütün əmrləri mənim əmrimdir. Və qavluhu qavli. Bilasis bu uşaq Həsənin sözləri mənim sözlərimdir. Mən təbəru, hər kim bu övladım Həsənə tabe olsa, fa innahum minni. Bilasis o mən peyğambərdəndir. Rivayetlərdə Hacan ki Hazreti Ağarəsulullah deyərdi ki bu ümmətin bu içində olan bu dəstə məndəndir. Yəni mənim sünnəmə mukhalif yaşamayıb. Misal məsələn nikah məsələsi. Hazret Peyğəmbər deyir ki en nikahu sünnəti. Nikah evlənmək mənim sünnəmdir, mənim yolumdur. Fə mən rəğibən sünnəti hər kim mənim sünnətimdən üzd olandırsa fələyisə minli. Məndən deyir. Yəni mənim əmirlərimə qarşı isyançardı. Peyğəmbər deyir ki: "Mən təbərrəhu fa innahum minni." Hər kim bu uşaq, indiki uşaqdır, bu övladım, bu oğlum, bu mənim bədənimin bir hissəsidir, bu mənim gözümün nuru, bu mənim qəlbimin meyvəsidir, bu mənim ürəyimnin ziyası. Həmin bu Həsən ibn Əli Hər kəs buna tabe olsa fe innahu minni. Həman bu Həsənə tabe olan mənə tabe olub. Və men asahu fe laysa minni. Hər kim bu oğlum Həsənə isyan eləsə, mənə isyan eliyib. Hər kəs mənə isyan eləsə, Allah'a isyan eliyib. Hazreti Peyğəmbərin bu qəbildən olan sözləri əsas verir. Rahat şəkildə insan desin, məsumun yolundan çıxmaq küfrüdür. Peyğəmbərin yolunun həqiqətin insana birbaşa göstərmə qabiliyyətinə malik olan, yəni həzrəti məsumlar əleyhissəlam, o cümlədən İmam Həsən əleyhissəlam, çə Peyğəmbər hələ uşaqlığında onun sağ dizinin üstündə otuzdurardı və İmam Həsənlə bağlı bu mübarək sözləri deyərdi ki, hər kim Həsənə təvə əl olsa mənə tabe olub. Yəni hər kim İmamə Həsənin sözünə qulaq assa, Vəhyin sözünə qulaq asıb. Hər kim ona isyankar olsa, yəni Vəhyə qarşı isyankar olub. Hzrət İmam Həsən əleyhissalam bu qədər ömründə insanlara Allahın yolunda vəfalı olmağın bütün tədris proqramlarını təəlim eləyib. Assalamu alaykum və rahmetullah və, və bərəkatu